Qəbul imtahanlarında müəyyən sadələşmələr nəzərdə tutulub. Bu haqda Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məlikə Abbaszadə mətbuat konfransında bildirdi. Onun sözlərinə görə qəbul imtahanı proqramında olan dəyişikliklər abituriyent jurnalının növbəti sayında dərc olunub. Gələn həftədən abituriyentlər bu dəyişikliklərlə tanış ola biləcəklər. Məlikə Abbaszadə həmçinin qeyd etdi ki, ən kütləvi imtahanlar aprel-sentyabr ayında olacaq. Tarixlər qeyd olunmasa da çalışacağıq ki, imtahana bir ay qalmış vaxtı elan edək. Ola bilsin ki, apreldə operativ qərargah tərəfindən keçirməyə icazə verilmədi. Buraxılış imtahanları aprel ayında planlaşdırılır 11-ci siniflər üçün. Tarixlər hələ ki qeyd olunmayıbdır. Biz çalışacağıq ki, imtahanlara bir ay qalmış həmin o tarixləri, həmin o regionlara aid olan tarixləri əvvəlcədən elan edək. Təbii ki, bu proses başlamamışdan əvvəl əlavə elanlar da veriləcəkdir. Hələ ki, vaxt var. Ola bilsin ki, aprel ayında bu imtahanların, kütləvi imtahanların keçirilməsi operativ qərargah tərəfindən icazə verilmədi. Biz indi hansısa bir proqnoz deyə bilmərik. İcazə verilməsə bu deməkdir ki, həmin ay keçirilməyən imtahan növbəti ayda, mayda, ha vaxt ki icazə olunacaqdır, həmin o imtahanlar keçiriləcəkdir. Və təxirə salınan imtahanlar o demək deyil ki, onların demək ardıcılığı da dəyişəcək. Bu belə deyil. Buraxılış imtahanları olacaq. Təxirə salınırsa, demək növbəti ayda həmin imtahanlar keçiriləndən sonra növbəti imtahan. Mətbuat konfransı zamanı həmçinin bildirildi ki, bu ildən etibarən ümumi orta təhsil səviyyəsi üzrə buraxılış və orta ixtisas təhsili müəssisələrinə ümumi orta təhsil bazasında tələbə qəbulu imtahanlarının bir mərhələdə keçirilməsi nəzərdə tutulur. Dövlət İmtahan Mərkəzi tərəfindən hazırlanmış bu dəyişiklikləri nəzərdə tutan və adiyyəti dövlət orqanları ilə razılaşdırılmış Nazirlər Kabinetinin qərar layihələri hazırda Nazirlər Kabinetində baxılmaqdadır. Azərbaycan dili imtahanında da Azərbaycan dili dövlət dili kimi rus bölməsi, ingilis dilində oxuyan uşaqlar üçün, gürcü dilində oxuyan uşaqlar üçün Azərbaycan dili dövlət dilidir. O imtahanda da müəyyən dəyişiklik var. Keçən ilki səviyyədə aparacağıq. Bu deməkdir ki, dinləmə mətni olacaqdır. Amma yazılı şəkildə olan suallar, cavabı yazılı şəkildə tələb olunan suallar tətbiq olunmayacaq bu ildə. Həmin imtahanı da biz iki şansı nəzərdə tutmuşuq cədvəldə. Cədvəl sizin əlinizdədir. Mən istəmirəm indi bu cədvəllə əlaqədar hansısa demək açıqlamalar verim. Çünki bu cədvəllə hər bir şəxs özü tanış olmalıdır bizim saytdan və bizim demək Facebook səhifəmizdən. Ardıcılığı yalnız mən təkrar etmək istəyirəm. May ayında demək biz aprel ayında 11 illiyin buraxılış imtahanı, may ayında ali təhsil müəssisələrə qəbul imtahanının birinci şansı ya sessiyası, tədris Azərbaycan dilindən fərqli dildə aparılan ümumi təhsil məktəblərinin şagirdləri üçün Azərbaycan dili imtahanı birinci şans, bu da may ayında olacaqdır. Rezidentura qəbul birinci mərhələnin birinci şansı. Və may-iyun ayında 9-cu sinifin buraxılış imtahanları nəzərdə tutulur. 9-cu sinifin buraxılış imtahanları, təkrar edirəm, keçən ilki modellə bir mərhələli aparılacaqdır. Qeyd edək ki, Dövlət İmtahan Mərkəzi Təhsil Nazirliyi ilə birgə müzakirələr aparıb və hazırki təlim-tədris prosesi ilə bağlı mənimsənilməsi çətin olan mövzular müəyyənləşdirilərək proqramlardan çıxarılıb. Məleykə Abbaszadə bildirdi ki, imtahan nəticələrinin təhlilini aparmışıq, müqayisədə gördük ki, 2019 və 2020-ci illərin nəticələrində elə də fərq yoxdur.